için geldi Kerbela'ya konak, gözlerimden ırak ya Resulallah. Ölür aşan Fatime balası, düştü elden uzak ya Resulallah. Muharrem'de kan gelen coşar, düşer yada kahrişeş göşer ya Resulallah. Hüseyin'in kurban olum adına, bizlere adın mader örgetti. Viladette Cebrail emin, gâhi varesini geldi terpetti. Veli bilmem Kerbela deniye. Bağışlayan ve mehriban Allah'ın adıyla. Salam, her vaxtınız xeyir olsun əziz televiziya tamaşaçıları. Her birinizi Mədiniyədən Mədiniyəyə verilişinə növbəti buraxılışından salamlayıram. Əziz tamaşaçılar, əgər yadınızda olsa biz son verilişimizdə Müslim İbni Əqlin İmam Hüseyin Əleyhisselam tərəfindən Kufəyə göndərilməsi və oradakı ictimai vəziyyəti araşdırıb və həqiqətən də imamı istəmələri barəsində İmam Hüseynə məktub yazsın və təsdiq etsin ki, həqiqətən də Kufə əhalisi İmam Hüseyin Əleyhisselamı istəyirlər və onunla bəyyət eləyiblər, çağırırlar ki, geçsin Kufəyə. Başqa bir tərəfdən bizim hörmətli qonağımız İmam Hüseyin Əleyhisselamın Məkkədəki bəzi xutbələrinə işarə elədi və o cümlədən kəlami bir suala cavab verdi ki, niyə İmam Hüseyin Əleyhisselam ailəsini Kərbəlaya apardı ya özü ilə Məkkədən Kufəyə tərəf hərəkət etdirdi. Biz bu verilişimizdə söhbətimizin davamını edəcəyik. O cümlədən Müslim İbni Əqil ki, Kufəyə getdi, çatdı. Orada artıq İmam Hüseyin əleyhissalam Müslimə hansı məmuriyyətləri vermişdi və hansı vəzifələri təyin eləmişdi bu barədə. Və əgər yadınızda olsa, biz verilişimizin son dəqiqələrində verilişimizin qonağından belə bir sual etdim ki, İmam Hüseyin əleyhissalamın Abdullah İbni Zübeyirlə və Əmr İbni Səidlə bir söhbəti var, kəlamı var onlara. O barədə bizə söhbət etsin. Amma verilişimizin vaxtı çatmadı. Biz bu verilişimizdə ilə bu sualımızla inşallah verilişimizi davam etdirəcəyik. Verilişimizin həmişəki qonaqları Höccətül İslam Əl-Müslimin Firuz Yaşaroğludur. Hacı, bir daha sizi xoş gördük. Salamlayıram sizi. Əleykum əssalam, Şahin müəllim. Təşəkkür edirəm sizə və həmçinin əziz qonağınızı və bizi izləyən bütün tamaşaçıları salamlayıram. Ümidvaram ki, faydalı bir veriliş olsun. İnşallah, Allah razı olsun. Əleykum əssalam. Və digər bir qonağımız İslam tarixi üzrə fəlsəfə doktoru Rəfail Hüseynovdur. Salam Rəfail müəllim, sizə salamlayıram. Əleykum salam, çox sağ olun Şamil müəllim. Mən də həm sizi, həm dəyərli qonağımız Ustad Hac Firuzu və əziz tamaşaçıları bu verilişdən salamlayıram. İnşallah ki, verilişimiz tamaşaçıların xoşuna gəlsin. İnşallah, əleykum salam. Hacı, əgər yadınızda olsa, biz keçən verilişimizdə belə bir sualla müraciət elədim sizə ki, İmam Hüseyin əleyhissalamın Məkkədə bir kəlamı da var, Abdullah ibn Zübeyirlə Əmr ibn Səidə. Amma verilişimiz vaxtı icazə vermədi, söhbət eləyəsiniz. Bu barədə istərdim bu verilişimizi, elə bununla başlayaq. Bəli. Bismillahirrahmanirrahim və bihi nəstəin və sallallahu alə seyyidinə Muhammed və alihi tahirin. Əs-səlamu aləl Hüseyin və alə Əliy ibnəl Hüseyin və alə əvladil Hüseyin və alə əshabil Hüseyin. Bəli, Şamil müəllim, biz keçən verilişdə qeyd elədik ki, İmam Hüseyin əleyhissalam Məkkədə olarkən müxtəlif şəxslərlə söhbətləşmişdi, xütbələr buyurmuşdu. O söhbətlərindən də biri, bəziləri buyururlar, Məkkənin yaxınlığında artıq Məkkədən imam xaric olmuşdu, çıxmışdı. Və hekayəsi də bundan ibarətdir ki, İmam Hüseyin əleyhissalam artıq qərara gəlir, hiss eləmişdi Əmir İbni Səid, baxmayaraq ki, karvan, həc karvanının başçısı kimi təyin olunmuşdu. Aha. Amma imam bildi ki, bunun xüsusi bir məmuriyyəti var Yezid tərəfindən. Yəni, bu həc mərasimi əsnasında imamı terror edəcəkdir və qətlə yetirəcəkdir. Bu baxımdan da imam qərara gəlir, sübh vaxtı
Məkkəni tərk eləsin və Tərviyyə günündə, Zilhəccə ayının 8-də. İnşallah Doğru. bu barədə gələn verilişlərdə fürsət olsa ətraflı bəhs edərik ki, İnşallah. Nə üçün yəni, belə bir şəraitdə həc mərasimini tərk edib və Kufiyə tərəf yollanır. Amma imam təbii ki, ustad da keçən verilişlərin birində işarə eləmişdir ki, Mədinədən İmam Hüseyin əleyhissalam gizlin çıxmamışdı. Çıxa da bilməzdi, o şərait ona icazə verməzdi. Məxsusən də imamın ətrafında olan karvan az deyildi. Ailə, uşağı, böyük karvanı Məkkədən də çıxanda belədir. Yəni, tarixçilər qeyd edirlər ki, mümkün deyil ki, İmam Hüseyin əleyhissalam hətta axşam da çıxsaydı, gizlin çıxsın. Bu, istər-istəməz məlumatı olacaqdılı və oldu da. Məxsusən də Əmir İbn Səidin məlumatı olur ki, İmam Hüseyin əleyhissalam artıq Məkkəni tərk edir. Bu baxımdan öz qardaşı Yəhya İbn Səidi çağırdı və bir neçə nəfər də ona qoşdu və dedi ki, mütləq şəkildə İmam Hüseyin əleyhissalamı geri qaytarmalısan Məkkəyə. Və təkid elədi ki, lazım olsa qamçıdan da istifadə elə. Eyni ibarəsi bundan ibarətdir. Və tarixçilər belə qeyd edirlər ki, bir dəfə bu Yəhya ibn Səid, həmin Əmir ibn Səidin qardaşı bir neçə nəfərlə gedirlər, söhbətləşirlər, imamı qaytarmaq istəyirlər. İmam qayıtmır, məyus olub qayıdır. Bu ərəfədə Əbdullah ibn Cəfər də məlumat əldə edir ki, İmam Hüseyin əleyhissalam Məkkəni tərk edib. Bu surətdə Əbdullah ibn Cəfər bir məktub yazır, özünün iki övladı olan Ovunu və Muhammədə verir, bunu Hüseynə çatdırır. Və bunlar, məktubun da məzmunu bundan ibarət olur ki, mən məsləhət bilmirəm bu səfərə gedəsən, sən əgər dünyanı dəyişsən bu yolda, hidayət nuru sönəcək. Bu kimi nəsihətləridir. Necə bəziləri nəsihət edirdi, Kufəyə getməsin, qətlə yetiriləcəksən, ailə, uşağın əsirliyə düşəcək. Eyni zamanda Əbdullah ibn Cəfər də bu sözlərdən deyir. Amma eyni zamanda bu məktubu göndərir, tələsik olaraq gedir Əmir ibn Səidin yanına. Ki, Əbdullah ibn Cəfər. Əbdullah ibn Cəfər. Maraqlıdır. Mən özüm də təəccüb elədim ki, burada gedməkdən də məqsədi və hədəfi bu olur ki, istəyir İmam Hüseyin əleyhissalama bir məktub yazsın Əmir ibn Səid və orada məzmunu bundan ibarət. Sən müsəlmanlar arasında ixtilaf yaratma, təfriqə salma, bu yolda özü həlak edəcəksən, mən sənə aman verirəm. Və bunu yazdıran da kim olur? Əbdullah ibn Cəfər. İndi yenə də ustad bu barədə əgər mülahizələri olsa, mən ki, mütəxəssis tarix üzrə mütəxəssis deyirəm, mən tarixdə oxuduğumu qeyd edirəm. İnşallah əgər işğal iradı olsa, amma tarix belə qeyd edib. Və burada Əmir ibn Səid özü əmannamə yazmır. Deyir ki, Əbdullah ibn Cəfərə deyir ki, ged özünü yaz, nə məsləhət bilirsin yaz İmam Hüseyin əleyhissalamı qayıtmağı üçün, mən onu möhürləyəcəm. Təsdiq edəcəm. Təsdiq edəcəm ki, bəli, bu deyilənlər doğrudur, mən sənə aman verirəm. Əbdullah ibn Cəfər özü yazır və gətirir Əmir ibn Səidin yanına, o da möhürləyir və deyir, bunu qardaşınla mən birlikdə aparaq, sanki sənin tərəfindən möhürlədikdən sonra. Az Əmir ibn Səid Məkkənin valisi deyil idi ki, Yezid tərəfindən məmur olmuş deyilər şəxsidir. Deyilər ki, Vəlid ibn Ütbə məzul oldu, yəni Mədinənin valiliyinə çıxardıldı, bu onun yerinə təyin olundu. Lakin həc mövsümündə xüsusi olaraq məmuriyyət almışdı. Həm yəni, adı bu idi, ünvanı bu idi ki, yəni haca gələnlərin bir növ rəhbəri kimi, karvan başçısı kimi, amma eyni zamanda işarə olunduğu üçün məmuriyyəti bu idi ki, İmam Hüseyin əleyhissalamı orada qətlə yetirsin və şəhadətə çatdırsın. Bəli, bunlar gətirirlər İmam Hüseyin əleyhissalama bu məktubu təqdim edirlər və səy edirlər, çalışırlar ki, İmam Hüseyin əleyhissalamı geri qaytarsınlar. Amma İmam Hüseyin əleyhissalam müxtəlif o böyük şəxsiyyətlərə buyurduğu kimi bu şəxslərə də cümləsi bundan ibarətdir. Birbaşa buyurur ki, bunlar məktubunun cavabında. Sizdə sualınız bu idi ki, imam nə buyurdu bunlara? Bəli, bəli, bəli. Həqiqətdə Əmir ibn Səid tərəfindən yazılmamışdı. Amma təsdiq olunmuşdu, təsdiq onun olunmuşdu. Mühürü var idi. Əmir ibn Səidin qardaşı Yəhya ibn Səid və Əbdullah ibn Cəfər bu məktubu, bu əmannaməni həqiqətdə gətirirlər, imama çatdırırlar. İmam oxuyur və imam cavabında belə yazır. İnni rəəytü rüyən fihə Rasulullah sallallahu aleyhi və sələm. Mən bir rüyə gördüm. Mən artıq Allahın Rəsulun yuxubunda görmüşəm və məzmunu budur. Yuxunun məzmunu budur ki, umirtu fihə bi əmrin ənamazin ləhu.
Mən bu yuxuda, bu rüyada elə bir məmuriyyət almışam Peyğəmbər tərəfindən ki, mən o məmuriyyətin arxasıca gedməliyəm. İnki siz deyirsiniz, öləcək, şəhid olacaq, ailənin əsirliyi düşəcək. Deyirin, mən üçün fərq eləmir. Ələyyə qanə əvli. Bu məmuriyyət, bu səfərə çıxma mənim xeyrimə ola və yaxud ziyanım ola. Fərqi yoxdur. Bu məmuriyyəti mən icra etməliyəm. Hı-hı. Zahirdə ola bilər öləm. Mənim zərərim doğru, ola. Doğru. Amma mən bunu dalıca gedməliyəm. Deyir ki, burada Əbdullah Cəfər soruşur ki, Peyğəmbər sənə nə dedi? Hansı məmuriyyət sənə verdi? Baxın, bura qədər Peyğəmbər müxtəlif şəxslərə demişdi, mən bu yolda şəhid olacam, hətta demiş ki, əsirliyə düşəcək mənim övladlarım. Bəli. Amma burada deyir ki, ma həddəsdü əhədən biha və ma ənə mühəddisin biha hətta əlqə Rəbbi. O gördüyüm yuxunun, məzmunun, o məmuriyyəti bu vaxta qədər heç kimə deməmişəm. Hı-hı. Bundan da sonra ölən günə qədər heç kimə deməyəcəm. İndi bəzi alimlər də burada fikir sürürlər, görəsən nə idi? Əgər öldürülməsi idisə, bundan öncə demişdi. Doğru, əgər övlad uşağının əsirliyə düşməyi idisə, bundan öncə demişdi. Amma hər halda bəzi tarixçilər mən qeydin gördüm, siz elə bu cümləni təhlil eləsin, görəsən nə idi? Müxtəlif ehtimallar irəli sürürlər, sonda imamın öz kəlamına qayıdırlar ki, imam buyurur ki, mən bunu ölən günə qədər heç kimə deməyəcəm. Bəs məlum deyil onun məqsəd nə idi, başqa bir şey idi. Davamında onların məktubuna işarə edir ki, siz ki, dediniz ki, Allah dinində təfriqə yaradırsınız ümmət arasında, Peyğəmbərin ümmətində, ona da işarə edir ki, əmmə bəd fə innəullah, ləm yuşaqiq illahə və rəsulə mən dəa ilə Allah əzizə və cəllə. Hər kəs insanlara Allaha tərəf dəvət edirsə, bu heç vaxt Allahla, Allahın dinində təfriqə salmır. Allahla, Allahın rəsulü ilə bu müharibə etmir. Və əmilə salihəm və qalə innəni minəl müslimin işi salih əməl etməkdir və özü açıq aydın şəkildə deyir ki, mən müsəlmanam, müsəlmanlardanım. Sən mənə, siz mənə yersiz nisbəti verməyin. Sonra bu ki, fəqət dəəftü iləl iman vəl bir və silə mənim çağırışım imanadır, yaxşılığadır, silə-i rəhmədir. Siz mənə əmannamə vermək istəyirsiniz. Fəxeyrul əmanı əmanun lillah. Əsl aman Allah tərəfindən verilən əmannamədir. Və lən yu'minə Allah yu'məl qiyamətin mən ləm yəxəfu fid dünya. Allaha iman gətirməmişdir. O şəxs ki, dünya həyatında Allahdan qorxmasın. Hı. Həqiqətdə bu mesajdır onlara. Sizsiz ki, Allahdan qorxmursunuz bu dünyada. Vur ki, fənəsəlullaha məxafətən fid dünya tucib lənə əmanəhu yuvməl qiyamə. Mən Allahdan istəyirəm ki, dünyada mənə elə bir xof verə, Allaha nisbətdə olan elə bir xof verə ki, həmin bu dünyada olan xof səbəb olar ki, mən qiyamət günün o çətinliyində amanda qalam. Sizin, yəni amanınız mənə lazım deyil. Sonda buyur ki, fə innə vəydə sən mənə məktub yazıbsan, İstəyirsən ki, məni qardaşlığa, dostluğa, yaxşılığa dəvət edəsən. Deyir ki, fə in nəvəytə bil kitab, sən bu məktubundan, əgər niyyətin yaxşıdırsa, fə cüzü itə xeyrə fid dünya vəl axirə. O cəzu alacaqsan, mükafatı alacaqsan dünya və axirətdə. Vəssalam. Bundan da sonra İmam Hüseyin əleyhissalam onları da məyus edir. Bu cavabı ilə, yəni onlar məyus olurlar ki, imam artıq qayıtmayacaq. Onlar qayıdırlar, İmam Hüseyin əleyhissalam Kufiyə doğru yoluna davam edir. Doğrudur, Allah razı olsun. Rəfan müəllim, keçən verilişimizdə biz müslim haqqında söhbət elədik. Söhbət elədiniz ki, müslim kimdir, şəxsiyyəti barəsində biraz izahat verdiniz. Bu verilişimizdə istərdim, artıq müslim Kufəyə çatıb, İmam Hüseyn əleyhissalam tərəfindən müslimə hansı məmuriyyətlər verilmişdi ki, getsin Kufədə nə işlər görsün? Bu barədə istərdim, söhbət eləyəsiniz. Bismillahirrahmanirrahim və bihi nəstəin. Allahumma salli ala Muhammedin və ali Muhammed və əccəl fərəcəhum. Assalamu aləl Hüseyin və alə Ali ibnəl Hüseyin və alə övladəl Hüseyin və alə əshabəl Hüseyin. İmam Hüseyin əl-Səlam bu kufəllərin məktubundan sonra belə qərara gəldi ki, öz səfirin göndərsin. Baxın, səfir kəlməsi çox önəmlidir. Yəni, İmam bir növ nümayəndəsini göndərir. Həqiqətən, o şəxs imamı əvəz eləyir orada. Doğrudur. Yəni, bir şəxs göndərmir ki, gedib təkcə elə Kufənin vəziyyətindən xəbər tutsun, imama elə xəbər versin ki, bəli, o yazdıqları kimidir, deyilən kimidir, xeyr.
İmam həqiqətdə onlara ki, məktub yazır, o məktubunda qeyd edir ki, mən öz əmim oğlunun inandığım bir şəxsi sizin tərəfinizə göndərirəm. Bəli, o mənə xəbər verəcək oranın vəziyyətindən. Həqiqətən siz məktubda yazdıqlarınız kimisiniz, yoxsa yox, vəziyyət o şəkildədir, yoxsa yox. Və bir kəlmə də buyurur ki, onunla birlikdə qiyam eləyin, ayağa qalxın. Həqiqətdə ona beyət eləyin, imam beyət kəlməsi də var, ondan beyət eləyin. Bu görsədir ki, müslim təkcə bir şəxs ki, gedib yalnız xəbər versin oradan, belə deyildi. Həqiqətdə o imamı əvəz eləyirdi orada, imamın naibi idi, səfiri idi. Ona görə də onunla da beyət elədilər və bu imamın elə istəyi idi. 18 min insan beyət elədi, elə ki, beyət elədilər, o İmam Hüseyin Salama xəbər göndərdi. Amma bundan öncə müslim imam ona bir sifariş də vermişdi ki, ora ki gedirsən, o şəhərin, Kufənin etibarlı bir şəxsinin evinə getkinən. Bunun müxtəlif cəhətləri ola bilər ki, niyə imam buyurur ki, məsələn, etibarlı şəxsinin evinə getkinən. Baxın, bir səbəb bu idi ki, imam cümləsində var idi ki, işvi biraz gizli saxlacınan, yəni gizli niş aparcınan. Tədbirlə olsun. Belə olmasın ki, bu gizlin işi aparcından bəlkə məqsədi imamı bu idi ki, yəni gedən kimi qiyama qalxmacından, qiyam eləməcindən, məsələn, hakimin əleyhinə qiyam eləyəsən, onu aradan aparasan, xeyr. Ona görə deyirdi ki, baxın, imam deməmişdi, məsələn, kimin evinə gedir, amma bir söz demişdi ki, o müslim üçün bir açar idi. İmam buyurmuşdu, etibarlı bir şəxsin. Amma müslim özü də ağıllı, düşüncəli bir insan idi, alim idi. Gəldi kimin evinə, yazırlar ki, bu barədə ixtilaf var. Deyirlər ki, ilk bunun gəldiyi şəxs İbni Kəsir yazır ki, Kufəyə daxil olanda gəldi Müslim İbni Ovsəcənin evinə gəldi. Müslim İbni Ovsəcə Kufənin Çində qəbilə, Əsəd qəbiləsindən idi və böyük bir şəxsiyyət idi, aqsaqqal idi, bəli, qəbilə başçısı idi, əşraf əyyandan idi, onun evinə gəldi. Amma bir sıraları başqa nəzəri deyirlər, yazırlar ki, Muxtarın evinə gəldi. Doğrudur. Muxtar hicrətin birinci ilində dünyaya gəlib, yəni İmam Hüseyin Əs-Səlamdan təqribən 1-2 yaş böyüdür və Muxtar da Səqif qəbiləsindəndir, əsilləri Taifdəndir və atası ilə birlikdə ki, İranın fəthində iştirak eləmişdi, ondan sonra Kufədə qalmışdılar. Muxtar da həm Əhl-i Beytin tərəfdarı idi, şiəsi idi və özü də etibarlı bir şəxs idi, özü də tanınmış bir pəhləvan idi. Numan İbn Bəşirin də eyni zamanda yeznəsi idi. Numan İbn Bəşirin də yeznəsi idi. Bəli, bunu deməkdir. Kufənin valisi. Müslim Muxtarın evini seçməkdə, bir çoxlar ki, deyirlər, Muxtarın evinə gəlib. Bir səbəbi elə bilən bu idi ki, Muxtar həm mötəbər bir insan idi, həm də hakimin yeznəsi idi. Ona görə elə bilirəm ki, bir kəs, məsələn, cürət eləyib Müslimə toxuna bilməzdi. Və bir tərəfdən də ki, Əhl-i Beytin davamçısı idi. Bəli, Əhl-i Beytin davamçısı idi. Bu, o zamana qədər orada qaldı ki, İbn-i Ziyad daxil oldu şəhərə. İbn-i Ziyad şəhərə daxil olandan sonra... Yəni, Müslim İbn-i Əqil səfir kimi təyin olunanda hələ Ubeydullah İbn-i Ziyad vali deyil idi bu zaman. Vali deyil idi. Sonradan gəlir, təyin olunur. Demək, Müslim... Hətta o üstad ki, şəhərə elədilər, bu 18 min nəfər beyət etdikdən sonra İbn-i Ziyad daxil olursa... Ubeydullah İbn-i Ziyad gəlir. Bu müddətdə demək olar ki... Hər gün beyət edənlərin sayı artırdı və müslim artıq gördü ki, bunlar məktubda yazdıqları kimidir. Ona görə İmam Hüseyin Əs-Səlama məktub yazdı. Bunu məktubu verdi Qeys ibn-i Müsəhhər Seydaviyə ki, aparsın İmam Hüseyin Əs-Səlama çatdırsın məktubu. Bu Qeys ibn-i Müsəhhər həmən şəxsdir ki, kufəllərdən imama məktub gətirmişdi. İkinci dəstə ilə imam müslimi onlara qoşmuşdu ki, kufəyə qayıtsınlar. Və bu, yenidən müslimin məktubunu imama apardı. Məlumdur ki, bu yol tanıyan bir şəxs idi və etibarlı bir şəxs idi. Bu apardı imama məktubu çatdırdı. Müslim orada yazmışdı ki, məktubunda ki, bunlar yazdıq deyilən kimidir,
bu məktubda yazdıqları kimi idi ki, sənə məktublar göndərilərdi, mənlə beyət eləyiblər və Bəli. Sən dayanma, tez gəl, tez gəl özvü çatdırcının. Müslim bu məktubu 17 gün öz şəhadətindən qabaq yazıb göndərmişdi. Doğrudur. Bu aparda İmam Hüseyin əleyhissalama Müslimin məktubunu çatdırdı və İmam Hüseyin əleyhissalam gözlədi elə imamla birlikdə hərəkət elədilər. Amma yolda Məkkədən çıxandan sonra bir məntəqədə imam buna məktub verdi ki, təzdən aparsın, Müslimə çatdırsın. Doğrudur. Amma bu dəfə bu məktubu çatdıra bilmədi Müslimə. Çünki İbn Ziyad daxil olmuşdu. Bəli, İbn Ziyad daxil olmuşdu və bunu yolda Hüseyin İbn Təmimdi, səhv etmirəmsə, onu tutdu Qadisiyyə məntəqəsində, təhvil verdi Ubeydillaha. Ubeydillah da ötən verilişdə qısa olaraq buna işarə etmişdik. Ubeydillah bu Qeysə dedi ki, nə gətirmiş, məktubunda nə var idi? Dedi ki, dedi məktubu ver mənə, dedi ki, məktub yoxdur, paralamışam onu. O da tez paraladı ki, onun əlinə düşməsin. Dedi, kimlərə gətirmişdin? Dedi ki, deyə bilmərəm, bilmirəm kimlərə idi. Və məktubu məzmunun da demədi, nə idi. Onda dedi ki, bir yolun var, çıx minbərə, İmam Hüseynə və atasına lənət oxucunan. Və yalancı olduqlarını. Yalancı olduqlarını, bəli. Bu da çıxdı minbərə, cəmaata dedi ki, ay cəmaat, mən İmam Hüseyin əleyhissalamın göndərdiyi şəxsəm və imam sizdən kömək istəyir, özü də hərəkət eləyib, yoldadır. Yəni, o məktubda deyiləni bu həqiqətdə dili ilə cəmaata dedi, çatdırdı. Çatdırdı, bəli. İmam Hüseyin əleyhissalamın yoldadır, siz onun köməyinə ayağa qalxın, sonra Ubeydillaha və atasına lənət oxudu. Bunu deyəndən sonra bunu minbərdən saldılar aşağı, apardılar sarayın başına. Oradan atdılar yerə. Yerə atdılar, sümükləri qırıldı, sonra elə onu da dəfn elədilər orada. Amma İmam Hüseyin əleyhissalamın artıq xəbəri yox idi ki, Müslim şəhid olub, sonra bu Qeys ibn Müsəhhər ələ keçib, onu da şəhid eləyiblər, öldürüblər. İmam Hüseyin əleyhissalam yoluna davam eləyirdi. Yəni, bu ki, deyirəm, xəbəri yoxdur. Zahiri gedişatla xəbəri yox idi da, yoxsa ilahi elmdən, qeyb elmindən imamın hər şeydən xəbəri vardı və istəsəydi xəbər də olardı. Müslim gəldi Muxtarın evinə. Bir müddət ki, Muxtarın evində idi. Artıq demək olar ki, müxtəlif insanlar, həmi insanlar beyət eləyirlərdi, həmi Müslim yəni hazırlıq görürdü imamın gəlişinə. Məsələn, silah alırlardı, cəmaatı toplayırlardı, nə bilim, tədbirlər görürlərdi, qiyama tədbirlər görürlərdi. Bir neçə nəfər Bəni Üməyyə tərəfdarları Yezidə məktub yazdı. Bu, Bəşir ibn-i Numan ibn-i Bəşir də, bu da öz aləmi yaşayırdı. Yəni, ümumiyyətlə, o gedişatdan heç xəbərsiz idi. Yaşlı adam idi, zəif insan idi. Məktub yazdılar Bəni Üməyyə tərəfdarları Yezidə ki, bəs sənin xəbərin yoxdur, burada aləm dəyişib. Əbdullah ibn-i Müslim adında bir şəxs idi. Bu məktub yazdı, Bəni Üməyyə tərəfdarlarında məktub yazdı ki, tez əgər tərpənməsən, Kufə əldən getdi. Kufənin, bu sənin təyin etdiyin vali, bu ümumiyyətlə xəbərsizdir gedişatdan və heç bir tədbir tökə bilmir. Müslim gəlib burada qiyama hazırlıq görür. Bunun məktubu Yezidin əlinə çatan kimi Yezid tez bir məktub göndərdi İbn-i Ziyada. İbn-i Ziyad o zaman Bəsrənin valisi idi ki, tez getsin, özün çatdırsın, biraz da onu şirinləşdirdi ki, əgər Kufəni ələ ala bilsən, Müslimi öldürsən, mənə təslim eləsən, mən həm Kufənin, həm Bəsrənin valiliyini sənə verəcəm. Həm zaman. Bəli. Bu da tez gəldi, amma bilirdi ki, açıq-aşkar gəlsə, təbii ki, böyük bir qoşun hazırlanıb Kufədə, bu belə rahatlıqla eləyə bilməyəcək onları məğlub eləsin. Ona görə gizli şəkildə gəldi və cəmaat da bilirlərdi ki, İmam Hüseyin əleyhissalam yoldadır, gəlir. Müslim məktub yazmışdı, imam gəlsin. Bu elə gəldi ki, cəmaat elə təsəvvür edilər ki, bu elə İmam Hüseyin əleyhissalamdır.
Yəni qarşısına çıxdılar onu qarşılamaq üçün. Bəli, yəni o tədbir tutmamışlar, onun qabağını alsınlar, məsələn, bilsədilər İbn Ziyad onu şəhərə buraxmazdılar, elə ortaca onu həlak eləyərlərdi. Amma elə bedlər İmam Hüseyn əleyhissalamda biraz da necə deyirlər, salam salavatla onu qarşıladılar. O da gəldi birbaşa getdi hara? Saraya getdi. Saraya gedəndən sonra bildilər ki, bəli, bu İbn Ziyaddır. Yəni İmam Hüseyn əleyhissalam deyil idi. Və bundan sonra elə ki İbn Ziyad daxil oldu şəhərə, muxtar yerin dəyişdi. Təbii ki, o Numan ibn Bəşir əzl oldu. Doğrudur. Hakimiyyətdən uzaqlaşdırıldı. Təbii ki, uzaqlaşdırandan sonra Müslim də bir tədbir tökdü. Bildi ki, artıq orada əminiyyətdə deyil, muxtarın evində. Ona görə yerini dəyişdi. Getdi Haninin evinə. Han ibn Urvənin evinə. Bəli, getdi Haninin evinə. Artıq bundan sonra plan dəyişdi. Yəni, gizli şəkildə fəaliyyətə başladı. Müslim. Amma eyni zamanda İbn Ziyad da daxil olandan sonra Kufiyə başladı öz işini görməyə. Bir tərəfdən insanları təhdid etmək, bir tərəfdən insanları tamahlandırmaq, bir tərəfdən Şamdan gələn qoşunla qorxuzmaq. Bu məsələlərdə elə bilirəm ki, İbn Ziyada kömək oldu. Bəli. İbn Ziyad gələn kimi tayfa başçıların, qəbilə başçıların yığdı. Və onları həm təhdid elədi, həm tamahlandırdı və ondan sonra başladı tədbir tökməyə. Amma bilmirdi Müslim hardadır. Müslim gizliydi. Bir nəfər var idi, bunun nökəri idi, Məqəl adında. Bu Məqələ dedi ki, sən getginən özü Müslimə yaxınlaşdırginən. Buna 300 min dirhəm də pul verdi. Dedi ki, getdənən ki, mən də istəyirəm sizin bu təşkilata qoşulam, bu da mənim pulum ki, silah alarsınız bununla. Çalış onlara yaxınlaşdır, onların sirrini örgən, yerləri mənə denə. Bu da gəldi məhcidə, səhv etməmsəli məhcidə Hani ilə görüşdü və orada dedi ki, mən işitmişəm İmam Hüseyin Səlamın səfiri gəlib bura, mən də istəyirəm onunla beyət eləyəm. Bunu inandılar. Yəni, bilmirlərdi bu İbn Ziyadın nökəridir. Elə bildilər ki, elə bəli, məsələn, qırağdan. Çünki bu Bəsrədən durub gəlmişdi bura. Buna inandılar, gətirdilər bunu Müslümin yanına. Bu, artıq Müslümin yanında olanda onların sirrin, yerin, məkanın hamısını getdi çatdırdı Ubeydillaha. Ubeydillaha çatdırandan sonra Ubeydillah Hanini çağırdı ki, gəlginə səni görmək istəyirəm. Hani gəlmədi, dedi ki, mən xəstəyəm. Özüm vurdu xəstəliyə, həqiqətən xəstə deyil idi. Bəzi rəvayətdə deyirlər ki, Hani yox, Şərik ibn Əvvər Haninin qonağı idi, o xəstə idi. Bəsrədən gəlmişdi, Haninin qonağı idi, Haninin evində həqiqətən xəstələnmişdi. Bir versiya da var ki, Hani ümumiyyətlə şəhəri tərk eləmişdi. Belə bir şey də var. Yəni, gizlənmişdi, gizlənmək üçün Ubeydullah ibn Ziyadın sarayına getməsin deyə şəhəri tərk elədi ki, Ubeydullah onu tuta bilməsin. Belə bir versiya da var. Yəni, artıq bu Haninin evinə gəldi və indi ya Hani özü xəstə idi, ya Şərik ibn Əvvər xəstə idi. Bu bəhanə elədi ki, bəs mən gəlmək istəyirəm görüşünə. İndi ki, o gəlmir qəbilə başçısı olaraq, mən gedirəm onun görüşünə. Var, burada çox gözəl məqam var, həm əxlaqı bir nöqtə var tarixdə burada. Müslim ibnə Əqil də orada idi, belə bir plan cızmışdılar ki, İbn Ziyadı bu məqamda da öldürsünlər, amma Müslim bu işi görmədi. Biz bu məqama qayıdacaq, inşallah bu barədə geniş söhbət eləyərik. Hacı, biz verilişlərimizin birində belə bir cümlə istifadə elədim ki, İmam Hüseyin əleyhissalam ərəfə duası da var, belə bir necə deyərlər, kəlamıdır, duası da var, o barədə söhbət eləyək. Amma mən sonra kitaba baxanda gördüm ki, ərəfə duası sonradan ya qabağcadan imam bu oxumuşdu. İstərdim bu barədə bir məlumat verərsiniz əziz tamaşaçılara. Ustad, biz afardı artıq o Kufənin abı havasına yenidən qayıtmaq bilər. Amma eyni zamanda bəzi suallar da vardır ki, gərək cavablansın. Biri ilə sizin buyurduğunuz kimi, yəni adətən zehinlərdə belədir ki, İmam Hüseyin əleyhissalamın ərəfə duası və 125 gün ki Məkkədə oldu, həmin zamanda Zilhəccə ayının 9-unda ərəfə duası oxunmuşdu. Amma belə deyil. İmam Hüseyin əleyhissalam bəli ərəfə duasında Ərəfat çolunda oxuyub və həcc səfərində oxuyub, amma həmin səfərində deyil.
Səbəbi də bundan ibarətdir ki, yəni, bax, bu son həc mövsümündə olmayıb. Olmayıb, bəli. Onda səbəbi budur ki, İmam Hüseyn əleyhissalam məşhur tarix əsasən Məkkəni Zilhəccə ayının 9-unda tərk elədi. Məşhur. Bu Zilhəccə ayının 8-ində tərk elədi. Yəni 3-7-si deyən də var idi. 3-7-si, bəli. Bəli, mən qeyd edirəm ki, məsələn İbn Əsakir deyiblər ki, Zilhəccəni 10-unda tərk elədi. Bunu deyənlər də vardı. Sibt ibn Cüzi 7-sini yazıb. Seyyid ibn Tavuz deyib Zilhəccəni 3-ü tərk elədi. Müxtəlif versiyalar vardı, tarixçilər də hər halda. Amma məşhur nəzər budur ki, Zilhəccə ayının 8-ində, məxsusən bunu nəql edən Şeyx Mufiddir. İrşad kitabında Zilhəccə ayının 8-in qeyd edilir. Və eyni zamanda tarixi təbəri də həmin, məsələn, sünni alimlərdən tarixi təbəri də Zilhəccə ayının 8-i. Lakin maraqlısı olan budur ki, bəs buna əsasən Ərəfə duası ki, böyük irfani bir dənə duadır İmam Hüseyn əleyhissalam Ərafat çölündə oxuyub, həmin səfərdə olmayıb. Əvvəlki illərdə İmam Hüseyn əleyhissalam Məkkəyə səfərində bu dua oxunmuşdur. Amma maraqlı bir məsələ budur ki, Şamil müəllim, ola bilər çoxlarını maraqlandırsın, mən üzərində istəyirəm bunu biraz dayanam. O da budur ki, hamı İslam məmləkətinin müxtəlif yerlərindən daxil olurlar Məkkəyə, həc mövsümüdür. Artıq sabah Ərəfə günü hamı Ərəfatda olmalıdır və digər həccin əməlləri 10-cu gün, 11-ci gün, 12-ci gün Beytudə məsələsi həccin əməlləri. Hamı bir sual olaraq bunu, hətta bəzən şübhə olaraq irəli sürürlər ki, axı İmam Hüseyn əleyhissalam bir günlə nə olacaq idi? Bu qədər gözləmişdi, bir iki gün də gözləyərdi, həccin əməllərini icra edərdi, sonra da Məkkəni tərk edərdi. Həm də tərviyyə günü. Tərviyyə günü. Tərviyyə gününə də ona görə, Zilhəccə ayının 8-inə ona görə tərviyyə deyirlər ki, tərviyyə soarmaq mənasındadır. O gün, yəni indiki zaman kimi deyil ki, hal-hazırda Ərəfatın özündə də su var, Minada da su vardır. Doğrudur. O zaman Məkkənin şəhərin özündən çıxıb o Ərəfata tərəf gedəndə hər bir insan gedərdi o Zəmzəm quyusuna tərəf, özü üçün su götürərdi, hazır olsun, üç gün orada qalacaqlar Minada, su problemi yaşamasınlar. O baxımından məsələn deyərdilər ki, su götürübsən, su götürüb çıxaq bu məzmundakı adamlar. Ona görə Zilhəccənin 8-inə tərviyyə günü deyiblər. Amma sualı cavabına gəldiyidə nə üçün İmam Hüseyn əleyhissalam Zilhəccənin 8-ini də tərk elədi və məxsusən də həcc əməllərini icra etmədi. Məxsusən bunu nəzərə alaraq, sonra bu haqda istəyirəm, mən geniş danışam. O da budur ki, əgər bir insan həcc mövsümündə Məkkəyə daxil olubsa, ümri təmətdüyünü niyyət edibsə, artıq bəziləri buyururlar ki, tərk etmək olmaz. Olmaz. Bəziləri məkruh deyirlər, bəziləri deyir, ümumiyyətlə olmaz, gərək həccin əməllərini icra etsin, sonradan tərk etsə, elər. Doğrudur, bəli. Bunu nəzərə alaraq, böyük alimlər bu şübhəni və bu sualı belə cavablandırırlar. Mən burada qeyd eləmişəm, böyük bizim tanıdığımız şiə alimlərindən Əllami Məclisinin bu suala bir cavabı var. Ağay Şüştəri Xəsaisül Hüseyniyədə başqa formada cavab verib. Şeyx Cəfər Şüştəri. Şeyx Cəfər Şüştəri və həmçin Seyyid Mürtəza Ələmül Huda başqa bir cavab veriblər. Baxın, mən Əllami Məclisinin cavabına işarə edim, sonra ustaddan istifadə edim, sonra bu bəhslər çox genişdir. Əllami Məclisi buyururlar ki, həm Əl-İmamə kitabında, həm Baharul-Ənvar kitabında buna işarə edirlər ki, deyir ki, biz peyğəmbərlərin, o şəxs ki, Allah tərəfindən xüsusi məmuriyyəti vardır. Həmçinin imamları biz zahiri vəzifələrimizlə, öz təkliflərimizlə müqayisə eləməyək. Bunu böyüdür həqiqətdə. Deyir ki, bu tək elə İmam Hüseyn əleyhissalamın bu hərəkətinə aid deyil. Biz peyğəmbərlərin də tarixinə baxanda, peyğəmbərlərin də, bəzi peyğəmbərlərin də həyatına baxanda görürük ki, onlar elə bil ki, sanki xüsusi bir vəzifələri vardı. O vəzifələr biz baxanda, məsələn, misal olaraq, Xızır peyğəmbər Həzrət Musa əleyhissalamdan səfərə çıxırlar. Doğrudur. Məsələn, görürsən, zahirdə gəmini parçalayır. Gəminin parçalanması onların qərq olmağına səbəb ola bilərdi. Və yaxud görürsən, gedir o şəhərdə, bir kənddə bir cavanı öldürür. Zahirdə, hətta deyirlər, günah bir uşaqdan günah baş verməyibsə, onu öldürmək olmaz. Doğrudur.
Bu, həqiqətdə Allah tərəfindən bunların xüsusi bir məmuriyyətidir. Vəzifələr. Biz vəzifələrdir. Biz onların bu vəzifələri müqamət. Çünki biz onların məsumluğunu qəbul edirik. Onlar ismətlilər, onlar xəta etməzlər. Onlar nə edə bilərsə, onların müqamətlə biz təslim olmalıyıq. İmam Hüseyin əleyhissalam barəsində də Əllamə Məclisi buyururlar ki, İmam Hüseyin əleyhissalam həqiqətdə bu hərəkatı imamın xüsusi bir məmuriyyəti idi. Biz zahiri baxışdan o haqda qəzavət edə bilmərik. Gərək imamın bu işinin müqabilində biz təslim olaraq olaq. Və bundan sonra bəzi əlavələri də vardır. Deyir ki, məsələn, mən burada qeyd edirəm, deyir, bu öz yerində imamın xüsusi bir vəzifəsi idi. Bundan əlavə deyir, biz görürük ki, İmam Hüseyin əleyhissalam Məkkədən məcbur olur çıxmağa. Məkkədən, üzr istəyirəm, Mədinədən məcbur olur çıxmağa. Özü də ailə uşağı ilə Mədinədən gəlir Məkkəyə və Məkkədə biz bir sıra işlər, addımlar atır və onda ki, hiss eləyir ki, bunun canı xətərdədir, sonra tərk eləyir. Eyni zamanda ki, buyurur ki, bu imamın xüsusi bir vəzifəsi idi, bunun kənarında deyir ki, təbii gedişat da bundan ibarət idi ki, imam gərək öz canını qoruyurdu Məkkədə və Məkkəyə, Mədinəyə hörməsizlik olmazdı. Əlbəttə, bu öz yerində nisbətən doğru cavab olsa da kamil bir cavab deyil. Bu mənim öz sözüm deyil, müasir alimlərin təhlilləridir. Əlbəttə bunun kənarında Seyid Mürtəzanın da cavabı var, Şeyx Şüştərin də cavabları var. İnşallah orada yetişir. İnşallah Allah razı olsun. Rəfəl müəllim, artıq İbn Ziyad gəlmək istəyir özü Hani İbn Urvənin evinə və Hani İbn Urvənin evində də birdən plan cızılır ki, İbn Ziyadı öldürsünlər. Belə deyir, ya başqa bir səfərdə bu hadisə baş verir. Xeyr, elə o zamanda olur. Bu eşidir ki, Hanını dəvət edir, Hanı gəlmir və deyir ki, mən xəstəyəm. Və ya hər halda Şərik ibn Əvər xəstə olur. Şərik ibn Əvər də çün Bəsrədən gəlmişdi. İbn Ziyad da Bəsrənin valisidir. Təbii ki, onu tanıyırdı. Bu da Əhl-i Beytin şiələrindən idi. Bəli. Və bu, həqiqətən xəstə idi, nəinki uzun xəstəliyə bu. Əgər bu olsa, bu həqiqətən xəstə idi və çünki üç gündən ondan sonra da dünyasını dəyişdi və İbn Ziyad elə ona namaz qıldı. Amma elə ki, bildi ki, bu şərik plan cızmışdı ki, müslüm onu öldürsün, da and içdi ki, mən heç bir İraqlıya namaz qılmayacağım. Gəldi bunun evinə və qabaqcadan şərikdə, qeyd edirəm də, burada indi ya hanidir, ya şərikdir, çünki hər ikisi nəql olunub. Amma daha çox şərik nəzərimə çatır ki, bu olsun. Hanının qonağı idi. Çünki Hani hər halda gedmək istəmirdi. Nəinki mən, yəni, çünki Hani böyük bir yəni, qəbilə, Ustad Şamil də işarə elədilər, sanki Hani çıxmışdı Kufə şəhərindən, indi tarixdə olsa da biraz məqbul hesab olunmur. Çünki Haninin qəbiləsi kiçik bir qəbilə deyildi. Onun neçə min nəfər var idi. Yazırlar ki, elə Haninin ətrafında 4 min ya 8 min atlı, nə bilim, neçə min piyada qoşun var idi. Yəni, o öz qəbiləsindən. Murad qəbiləsinin başçısıydı. Bəli, bu Hani Murad qəbiləsindən də, Murad qəbiləsi Kufədə böyük bir qəbilə idi ki, və bu da onların başçıları idi. Və ona görə də, baxın, bütün tanınmış bir şəxs idi. İndi hakim, yeni vali gəlib Kufəyə. Gərək o tanınmış adamlar gedəydi onun görüşünə. Doğrudur. Bir növ öz qəbilələrinə tanıtdıraydılar ki, məsələn, yeni hakim filan kəsdi. İndi bu, çünki qeyd elədim, o gələndə müxtəlif qəbilələrin başçıları gəldilər onun görüşünə. Amma Hani getməmişdi, çünki istəmirdi ki, ora getsə, bir növ istəyirdi gizli qalsın da, müslümin bu hərəkatı gizli qalsın. Və gəldi bunun evinə, qabaqdan plan tökmüşdülər ki, şərik müslümə dedi ki, bəs indi ki, o gəlir fürsətdir, sən onu öldürcünən. Öldür, bizi də rahat eləcünən. Qoy, şər tamam olsun, qurtarsın, getsin. Belə qərar oldu ki, Müslüm pərdənin arxasında gizlənsin və o gəlib şəriklə görüşəndə şərik işarə eləsin, o zaman münasib fürsətdə gəlib onu qətlə yetirsin. Bu gəldi şəriklə görüşdü və artıq şərik işarə verdi, su istədi. Su istədi, bir dəfə, iki dəfə heç bir səs-soraq gəlmədi. Yəni, müslümdən bir hərəkət olmadı. Şərik bir şeir oxudu, ki, məsələn, nə gözləyirsiniz, o şeirində var idi. Bu, İbn Ziyadın qulamı onun yanındaydı. O, başa düşdü.
Bu əlbəttə başqa bir qulam idi. Məqəl də öldü. Başqası idi. O başa düşdü, Mehran adındaydı. Və İbn Ziyada işarə elədi ki, tez buradan çıxaq, tərk eləyək buranı. Təhlükə var, bəli. Bunlar çıxdılar, sonra Şərik Müslimdən soruşdu ki, niyə görmədim bu işi? O, bir rivayətdə var ki, deyir ki, haninin həyat yoldaşı mənə ant verdi ki, bu işi görməcədən. Bəzi rivayətlərdə var ki, hani istəmirdi ümumiyyətlə bu iş olsun. Onun evində olsun. Onun evində olsun. Çünki hər halda onun evinin qonağı idi. İstəmirdi ki, o ərəbin də bir sıra təəssüb çeşidləri vardır. Bəli. Və qonağı olan hörməti ona görə istəmirdi. Başqa bir cəhəti bu idi ki, Müslim deyir ki, mən Peyğəmbərin hədisini xatırladım ki, Peyğəmbər mənə demişdi ki, mömin qəflətən öldürməz. Yəni, hətta ölümə layiq bir şəxs də olsa, mömin sanki... Terror eləməz. Qəflətən öldürməz. Ona görə mən bu işi görmədim. Baxın, nəyin bahasına oldu sonradan İmam Əl-Səlamın şəhadəti, Müslümin öz şəhadəti, amma o qəbul elədiyi əxlaqi dəyərlər ki var, onu tapdalamır. Doğrudur. Hər nəyin bahasına olsa. Məşhur bir söz vardı. Hədəf nə qədər müqəddəs olsa da vəsiləni mübah eləyə bilməz. İnsan öz müqəddəs hədəfinə çatmaq üçün də gərək mübah vəsilələrdən istifadə edəsin. Hər yoldan istifadə edəsin. Hər yoldan olmaz. Bu qayıtdı, getdi sarayına. Saraydan gedəndən sonra hanını çağırdırdı saraya. Hanı getdi saraya və haniyə dedi ki, Müslümü gizlətmirsən evində. Hanı dedi ki, yox, belə bir şey yoxdur. Boyun almadı. Boyun almayanda Ubeydullah Məqəli çağırdı ki, gəlsin şəhadət versin. Üçün onun casusu idi. Bəli, xəbər, hər şeydə xəbəri var idi. Məqəl gəldi, hanının üzünə durdu ki, bəli, Müslim sənin evində gizlənib. Bundan sonra bu İbn Ziyad hanını vurdu, nə bilim, çubuqla üzünə, gözünə, başına. Hanını öldürmək istəyirdi. Hanı ona dedi ki, məni öldürsün, sənə baha başa gələcəkdə. Mənim tayfam səndən intiqam alacaqlar. Ona görə hanını saldı zindana. Hanını zindana salandan sonra həbs elədi haninin adamları. 4000 insan eşitdi, gəldi bu Darul İmarəni mühasirəyə aldı. Təbii ki, Darul İmarəni də yəni, artıq yeni vali gəlmişdi. Bir növ o quruculuğu dəymişdi bir-birinə, yəni o əskərləri, nə bilim, qorucuları. Bunlar Darul İmarəni mühasirəyə aldılar. İbn Ziyad qorxdu, çünki 4000 nəfər əli qılınclı gəlmişdi. Bunlar istəsəydilər, rahat şəkildə İbn Ziyadı çevirə bilərlərdi. Doğru. Bunlar dedilər ki, bəs hanını gəlir azad eləyəsən. Biz eşitmişik ki, hanın canı xətərdədir. Bu qazi, Kufənin qazisi, Şureyhi qazi. Buna İbn Ziyad dedi ki, get cinən onları sakitləşdirginən, get onlara xatir cəmlik verginən ki, bəs hanının heç problemi yoxdur, hanı xəlifənin qonağıdır. Sağ salamatdır. Rahat olmayın. Bəli. O da gəldi, cəmaata belənçik sözlər deyib, aldatdı onları. Cəmaat da təəssüflər olsun ki, inandılar. Baxın, İnanmağın da səbəbi bu idi ki, belə bir insan, bəlkə də bunu Ubeydillah ibn Ziyad desəydi, cəmaat inanmazdı. Amma bu qazidir. Qazidən hamı ədalət gözləyir, qazidən hamı sədaqət gözləyir, dillərini gözləyir. Nəinki yalan, cəmaatı aldatmaq, belə şey gözləmirdi. Ona görə inandılar, təəssüf olsun, belə bir qazilər də dinin satmış insanlar idi. Doğrudur. Belə bir hakimin sarayında qazili edirdilər. Bəli. Və bu da gəldi, cəmaatı inandırdı, cəmaat dağılışdı. Dağılışandan sonra o hanını öldürdü, Ubeydullah. Öldürəndən sonra elə ki, Müslim eşitdi bunu, bunlar qiyam elədilər. Müslim yenidən cəmaatı dəvət elədi, hamını çağırdı. Neçə min insanla bunlar gəldilər, Darul İmarəni mühasirəyə aldılar. Darul İmarəni mühasirəyə alandan sonra çox Ubeydullah üçün çox acınacaqlı bir vəziyyət və təhlükəli bir vəziyyət. Yəni, hər an canı xətərdə idi. O, yalnız özünü qorumaq üçün 30 nəfər cəmi qoruyucusu var idi. Və bir neçə dənə də Kufənin qəbilə başçıları onun yanındaydı. Da heç nə, yəni neçə min nəfərin qabağında. Bunların, Raval, mən üzr istəyirəm, sözü də kəsirəm. Bunların atababalarına, bunların o tutduğu batil yolda, istəyir Muaviyə olsun, Əmirəs olsun,
Yezidi olsun, İbn Ziyad olsun, Ziyad İbn Əbi olsun. Baxın, bunlar öz hədəflərinə çatmaq üçün müxtəlif hilələrə əl atırlar, batil yollara əl atırlar. Lazım olan insan namərdliyi edirlər, adam öldürürlər, amma müslim özünə icazə vermir. Siz çox gözəl işarə elədiniz. Əgər müslim orada öldürsəydi, baxmayaraq ki, ölümə də layiq idi. Ölümə də layiq insanlar öldürmüşdü, o qədər günahsız insanları öldürmüşdü. Amma onu etmir. Niyə Peyğəmbərin o hədisinə əsasən? Amma bu belə bir vəziyyət. 30 nəfərdən gəlib artıq görür ki, məğlub olacaq. Yenə də orada hilə işlədir. Buyurun. Hilə işlədir, bəli. Bəli, bu qəbilə başçıları ki, onun yanındaydı, məsələn, Əşrəs ibn Qeys və digərləri, onlara dedi ki, ayırıb qapıdan çıxın, cəmaatın içinə girin və cəmaatın içində başlayın şayiyə yaymağa ki, bəs Yezidin qoşunu gəlir, Şamdan qoşun gəlir və cəmaatı təhdid eləyin, qorxuzun, xəlifənin, nə bilim, hakimin qəzəbi ilə cəmaatı qorxuzun və bir sırada şayiyələr yayın. Bunlar da gəldilər şayiyələr, müxtəlif şayiyələr, yəni hərəsi neçə nəfər ayrı-ayrı qapılardan çıxıb cəmaatın içinə gəldilər, hərəsi bir qəbilənin içinə gedib onları qorxuzurdu və təhdid eləyirdi. Beləliklə, bu şayiələrin nəticəsində insanlar dağıldılar. Dağıldılar. Ana gəlib uşağını aparardı, həyat yoldaşını aparardı, bir xanım gələrdi, öz həyat yoldaşını aparardı. Həm də ki, bu artıq burada hanını öldürmüşdü də İbn Ziyad, düzdür. Öldürəndən sonra bu şayiələri yenə də yaydı. Bəli, bəli. Artıq, yəni bu dəfə demədi ki, məsələn, hanı sağdı, nə bilim, heç bir mənasılı yoxdur. Artıq bu məlum olmuşdu. Bu dəfə ayırıb, yəni bu dəfə təhdidlə insanları qorxuzdu və dağıtdı. Bundan sonra, yəni o başçılar, qəbilə tarafı başçılar ki, onun yanındaydılar. Onlar cəmaat içində belə şayiə yayından sonra yenidən qayıdıb getdilər, girdilər İbn Ziyadın yanına. Və bununla da cəmaat dağıldı. Cəmaat dağılandan sonra Müslim gördü ki, tək qalıb, gəldi məscidə, 300 nəfərlə idi, gəldi məscidə, məsciddə namazı qıldılar. Namazdan sonra cəmisi bir neçə nəfər, yəni 10 nəfərdən az adam qalmışdı. O da ki, namazdan sonra məsciddə küçəyə çıxdılar, qaranlıq küçə idi. Müslim bu da baxdı, gördü ki, arxasında heç kəs yoxdur. Hamı dağılıb gedib. Əfəlim, söhbətimizi burada saxlayaq, çünki bizim verilişimizin vaxtı qurtardı demək olar ki, biz gələn verilişimizdə artıq Müslim burada tək qalıb və fəaliyyəti nə oldu, neynədi Müslim bu yerdən başlayaraq. Hacı, bir dəqiqə dua etsəniz verilişimizi qutaraq. Təşəkkür edirəm, həqiqətən usta çox gözəl tarixi məqamlara işarə edirlər, istifadə elədim, Allah sizdən də razı olsun. Allahın da verəm öz böyüklüyünə xatir, İmam Hüseyin əleyhissalam hörmətinə xatir. Bizim bu verilişlərimizi faydalı eləsin, İmam Zaman əleyhissalam zuhurunu təcil eləsin, Allah aqibətimizi xeyirli eləsin inşallah. Amin inşallah, Allah razı olsun. Çox təşəkkür edirəm dəvətinizi alıb gəlirsiniz hər dəfə bizim verilişimizə və gözəl söhbətləri, tarixi hadisələri və imamın kəlamlarını bizə əziz tamaşaçılara çatdırırsınız. Sağ olun, çox sağ olun. Bəli, əziz televiziya tamaşaçıları, bununla da verilişimiz başa çatdı, gələn verilişdə inşallah biz bu söhbətimizin davamını elətdirəcəyik. Müslim ibn Əqil artıq Kufədə öz tərəfdarlarını itirib, tək qalıb və İmam Hüseyn əleyhissalam Məkkədən yola düşüb gəlir, Kufədə baş verən hadisələrdən xəbəri yoxdur və imama bir nəfər də məktub çatdırmır ki, Kufədə belə bir hadisə baş verdi, Hani ibn Urva İbn Ziyad tərəfindən öldürüldü və onun tərəfdarları, Müslim ibn Əqlin tərəfdarları dağıldı. Gələn verilişdə biz bu barədə söhbət eləyəcəyik və sizləri Allaha əmanət edirəm. Sağ olun, gələn görüşlərə qədər. Hüseyin gəldi Kərbəlaya qonaq, gözlərimdən ıraq, ya Rəsulallah. Ölür Azşan Fatimə balası, düşdü eldən uzaq, ya Rəsulallah. Mühərrəmdə qan gələr coşar, düşər yadə qəbri şəş yoşar, ya Rəsulallah.
Hüseynün qurban olum adına, bizlərə adın madər örgətdi. Viladətdə Cəbrəili əmin, gahi varəsini gəldi tərbətdi. Vəli bilməm Kərbəladəni.